Buyurun. Bəli, mövzumuz Qurani Kərimin duaları, Bəqərə 286-cı ayə imanlı insanların duasıdır ki, sonuncu ayədə Allah Taala imanlı insanların, möminlərin duasından söhbət açır ki, onlar belə dua eləyirdilər. Amma ayənin əvvəli bir neçə dənə cümlədir ki, mənim boynumda vəzifədir ki, ona bir izah verim. Ayə belə başlayır ki, Lə yükəllifullah nəfsən illə vus'aha. Allah gücün, qüdrətün çatmayacağı bir şeylə səni yükləməz. Yəni, əgər Allah sizə bir şey deyirsə, et, deməli, onu edə bilərsin. Və yaxud üzləşdiyimiz müsibətlər, o müsibətlərin altından çıxa bilərik. Çətinliklərlə küzləşmişik, o çətinliklə gələ bizi yıxmasın yerə. Allah çünki deyir ki, La yükəllifullah nəfsən illə vus'aha. Mən sənin gücün və qüdrətün çatmayacağın bir şeyinə sənə yükləmərəm. Mən belə bir Allahım. Yaxşı. Belə deyək də, bugün bir qısa izah verim sizə. İlahi buyruqları üç cür nəzər almaq olar. Rəbbin buyruqlarını bir belə nəzər alın ki, ya qüdrətündən, sənin gücündən aşağıdır. Tutaq ki, sən 100 kilo daş götürə bilərsənsə, o tapşırılan hökum sənə tutaq ki, 50 kilo daşa bənzər. Yaxud, belə deyək ki, sənin gücü və uyğun səviyyədir, 100-ə 100-dir. Ya da üçüncü budur ki, sən 100 kilo götürə bilərsənsə, Allah 120 kiloluq daş edisin, götür. Bu ayda əziz Allahımız deyir ki, La yükəllifullah nəfsən illə vus'aha. Mümkün deyil Allah, sən məsələn 100-ü bacarasan, Allah 120 tapşırsın. Allah belə eləməz. Burada iki qaldı məsələ. Bir, sənin qüdrətindən, gücündən aşağı bir şey sənə tapşırıram, ya qüdrətinlə bərabər bir şey sənə tapşırıram. Əllamə Təhsin təfsirində elə bu ayənin kənarında izah verərkən, belə bir dənə izah verirdi ki, adətən belə buyurur, Allahın hökmləri nəinki sənin gücü və qüdrəti və uyğundur, ondan aşağıdır. Allah deyir, məsələn, bu həccə elə sənin gücündən, qüdrətindən aşağıdır. Nəinki eyni səviyyədədir. Allah o qədər rəhimlidir. Bir dənə, iki dənə ayə gətirirdi, yuridullah bikumul yusur və la yuridu bikumul usur. Əziz Allahımız sizin üçün asanlıq istər, çətinlik istəməz ki. Ya başqa ayda buyurur, və mə cəalə aleykum fiddini hərəc. Allah dində çətinliyi qoymayıb. Buradan çıxarış edir. Əllamə deyir ki, bəli, Allah sənə ki, nələr ki deyib elə, sən əslində ondan çox şeyləri bacararsan. Təsəvvür edirsən, sən daha çox şeyləri bacararsan. Əsələn, Ramazan da bunu bizə başa salır, ha? Ramazan bizə başa salır ki, sən o qədər güclü, qüdrətli varlıqsan ki, halalı da yox deyə bilirsən. O şü qaldı harama. Bu qədər özü aciz bilmə. Əslində, Ramazan ayı bizim qüdrətimizdən də xəbər verir. Siz bu qədər güclüsünüz, siz bu qədər qüdrətlisiniz. Özünüzdən xəbəriniz yoxdur sadəcə olaraq. Sanki öz güvəniniz itib. Ramazan ayı bizi qaytarır bizə. Bu məsələnin bir tərəfi, ayənin bir hissəsində. Amma burada bir dənə maraqlı nöqtə var. Deyil, Lə yükəllifullah. Allah ilahi buyruqlara təklif deyir. Bizdə də leksikonumuzda var da, təklifin nədir? Təklif sözü tərcümədə Oqtay müəllim, külfət, çətinlik mənasındadır. Niyə Allah ilahi hökmlərə çətinlik deyir? Məgər çətindir? Ağır yükdürmü? Niyə adını təklif qoyub? Cavab belə verim ki, insanın ki bir təbiəti var və eyni zamanda fitrəti var. Təbiəti və fitrəti. Bir torpaq, tin tərəfi var, bir fitrət, ruh tərəfi var. Bir, belə deyək də, yerlə bağlı tərəfi var, bir göylə bağlı tərəfi var. Bir nəfəhdu fihimin ruhi tərəfi var, ruhumdan üfürmüşəm. Bir də onu torpaqdan yaratmışam tərəfi var. Xülasə, insan kisədə var idi. Təbiət və fitrət. İnsanın təbiəti, yəni torpaq, tin, o hissə, bir də insanın fitrəti. Atın insanın təbiəti rahatlığa meyillidir. Sərhəd xoşlanır, mənə qabağıma sərhəd qoyma. Ya məsələn, səthi istəklərlə yaşamaq istəyir. Tələskənliyə meyillidir. Bunların hamısının ayəsi var. Təbiəti ilə bağlı insanın. Baxın, xuliqan insana min əcəl. Ey, tələsirsən, deyir. Qaça-qaça düşmüsən. Bir var yerində tələsmək, bir yersiz tələsmək. İşə bax, gör o iş ki, tələsməlisən, tələs. Yox, vaxtı varsa, niyə tələssən? Ya zamanından qabaq tələsmə. Yaxşı. Bu, insan təbiət tərəfidir. Yəni, məsələn, başqa edəyim. İnnəl insana xuliqə həluğa.
Həlu yaradılmısan. Həlu nədir? İzə məssəhu şərru cəzua. Bir dənə xırda çətini yüz verən kimi sənə bütün aləm bilir. Bir dənə xırda çətini sənə yüz tutan kimi səsin götürür aləmi. Təbiyyətin belədir sənin. İzə məssəhu xeyru mənua. Xeyri tutanda heç kimi vermək istəmirsən. Bu insan təbiyyətidir. Fəəmməl insan izə məbdələhu rabbuhu fəəkrəməhu və nəammahu fəyəqulu rabbi əkrəməni. Neymət üstanda deyir ki, Allah məni əzizdədir. Özü ilə öyünür. Amma və izə məbdələhu fəqədrə aleyhi rizqəh fəyəqulu rabbi əhanəni. Biraz çətinliyə düşən kimi, Allah bir çətinliyə göndərən kimi ona deyir, Allah məni təhqir elədi. Alanda belə, verəndə belə, bəşər qəribə bəşərdir. İnnəl insanı li rabbihi ləkən, o çox inatkardır, deyir. İnsan təbiyyətidir. Li rabbihi. Li rabbihi, özə deyir, Rəbbinə qarşı təkəbbür, inatkardır, dönmür fikrindən. İnnəhu kənə zəlumən cəhulat, nadandır, zülmədəndir. Bu insan təbiyyətidir. Fitrətlə bağlı başqa söz deyir, ləqət kərrəmnə bəni Adəm. Biz Adəm övladını kəramətli yaratmışıq. Ləqət xələqlən insanı fi əhsən təqvim. Gözəl biçimdə yaratmışıq. Nəfəxtu fihi min ruhi, ruhumdan üfürmüşəm. Və nəfsim və mə səvvaha, fəəlhəməha, fücuraha və təqvaha. Biz insanı el ruhunu elə yaratmışıq ki, pisliyi nədə onu da bilir, yaxşı nədə onu da bilir, təqva nədə onu da bilir, fücur nədə onu da bilir. Habbəbə eləyikum əl-imana içində dinə qarşı, tohidə qarşı iman qoymuşam. Bu da fitrəti. Diqqət elədiniz. Bir təbiətdir, bir fitrət. Nə qədər ki, insan təbiətinə yönəlir, yönələndə ibadət ona olur təklif, çətin, yük, ağır bir şey. Allah da adətən görür ki, insanlar belədir, təbiət tərəfində daha çox yaşayır, nəinki fitrət tərəfdə, yerdə yaşamağa xoşlayır, nəinki mənəvi səmalarda, ərzdə yaşamağa xoşlayır, nəinki ərşdə, düşüb qalıb yerdə, yerdən qopmaq istəmir, o təbiət tərəfini nəzərə alaraq ilahi hökmün altında təklifdir. Təklif yəni, çətinlik, ağırlıq, yük. Amma bəzi üçün təklif deyil ki. Məsələn, İbn-i Tavuz Həddubuluğa yetişəndə yetişdiyi günü bayram elədi. Ki, ilahi hökmlər mənə daha əmr olundu. Allah mənə əmr eləyəcək. Onun üçün təklif deyil, bayramdır. Bir üçün təklifdir, bir üçün bayramdır. Quran deyir, bəzi insanlara namaz innəhə ləkəbirə çox ağırdır. Peyğəmbər deyir, ərihnə ya Bilal, dur, azan ver rahatlaşım. Olar ki, daha çox təbiət tərəfində yaşayır, yerdə yaşayır, yerdən qopa bilmir, ibadətlər ona təklifdir. Olar ki, qopublar yerdən, ibadətlər onlar ləzzətdir, zövqdir və xoşdur. Daha məsələn, dəstəmaz çətin deyir ona almaq, namaz qılmaq onun üçün qəliz deyir, insanlara xidmət eləmək onun üçün belə böyük müşkül deyil. Ramazan ayında xüsusiyyəti budur, qoy, qısa bir dəmə ötürəcək, Ramazan ayı bizi fitrətimizə qaytarır. Namazdan görsən, ərihnə, ya Bilal iyi gəlir. Dizdir, ibadətlərdən belə xüsusi ətir gəlir. İnsanlara elə indib çıxırsan bayra, çölə görsən, hərəsində bir mənəvi abahava var. Başqa bir səmada yaşayırlar. Elə bir Ramazan ayı qopur insanlar, gedir səmaya. Meyrajda yaşayırıq elə bil. Ona görə orada bir başqa cürdür. Artıq indi Ramazan ayında sanki ilahi hökmlər təklif deyil. Hamısı zövqdir, ləzzətdir. Ramazan ayında oruc da tuturuq. İndi hamımız təsdiq eləyər üçün nə qədər adam mədir. Adı günlərdə orucunda çətinlik çəkirik. Ramazan ayında bir başqa cürdür. Bu nədir? Bu nədir? Elə bu, budur. Bu, budur. Yerdən qovmuzdan ərişə getmirsən ona görə. Əslində elə sən oydun. Sən oydun. Çox düşmüşdün yerə, orada sıxılırdın. Əslində təəccüb o tərəfə deyil, bu tərəfə deyil. Biz onu təəccüb eləməliyik ki, niyə belə olur, baxı? Buna niyə təəccüb edirik ki? Biz ona təəccüb eləməliyik ki, niyə adı günlərdə oruçlanda yoruluruq, sıxılırıq, indi sıxılmırıq. Ona təəccüb eləyək, buna yox ki. Burayacan deyə bildiyim, ayəni izah verdim. La yükəllifullah nəfsən illə usaha. Sözünü izah verdim, dedim, təklif niyədir hökmlərin adı? Bu da bir söz. Amma davam edirəm, asda-asda ki, gəlirəm, çatıram mövzumuza tərəf deyil. Ləha mə kəsəbət. Əleyhə məktəsəbət, hələ duaya yetişməmişəm, deyir ki, ibadətlər sənin leyhüvədir, günahlar sənin əleyhüvədir. Tərcüməsinin mənasını izah edəcəm. Ləhə, burada lam, li mənasında,
İbadətlər sənin lehivə də ruhun. Əleyhə məktəsəbət, günahlar sənin əleyhivədir ya. Günahlar sənin hökümranlıq eləmək istəyir. İbadətlər sənə yoldur. Sənsən onların sahibi. Nəinki onlar sənə, nəinki günahlar kimi sənə hökümranlıq eləyir, öz azadlığını itir, qüdrətin əlindən çıxır. Ləhəmə kəsəbət, əleyhə məktəsəbət, yaxşı. Amma günah ki, insan ruhunun əleyhinədir. İnsan ki, günahı əvvəl-əvvəl eləyəndə biraz çətin gəlir. Ona görə deyir Allah əleyhivədir. İlk dəfə yalan danışan çox əziyyət çəkib yalan danışanda. İlk dəfə yalan danışan çox əziyyət çəkib. Görürsən, böyük oğurluqla məşğul olan insanlar ilk oğurluğu birinci çətin oldu. Əziyyət çəkdi. İlk insana günah eləyəndə əleyhə məktəsəbətdir. Çətindir ruha. Amma elə ki, davamlı eləyir insan, nə yaranır? Quran nə deyir? Deyir, və əmmə mən bəxilə, və istəqnə, və kəssəbə bil xusna. O kəzzəbə bil xusna. O kəssələr ki, xəssislik elədilər. Dedilər, Allaha daha ehtiyacımız yoxdur. Allahı dandılar, fəsənu yəssirhu lil usura. Get-gedə günahlar onlara asanlaşacaq. Birinci çətin idi. Sonra nə oldu? Günah asanlaşdı. Bu bədəldir. Əziyyətin çəkir insan özü. Gəldim, çatdım duamıza. Buraya Allah gəldi. Gəldi duamız da budur bugünkü duamız. Möminlərin duası. Amma tam ayəni deməyəcəm ki, sabah nəsib olsa deyəcəm. Rabbena, ay bizim Rəbbimiz. Fikir verirsiniz, duaların çoxsu Quranda Rəbbena ilə başlayıb. Rəbb mühüm addı ya. Dualarda Rəbbdən çox istifadə edin. Rəbb kəlməsindən. İnşallah bir vaxt izah verəm. Rabbena, la tuaxizna, innəsina vaxtana. Allah, sənə qurban olum. Biz unutduq, ya xəta elədik, bizi cəzalandırma nə olar? Hərdən unuduruq, hərdən xəta eləyirik, nə olar bizi cəzalandırma? Rabbena, la tuaxizna, innəsina vaxtana. Allah bizi xətalarımızı, unutqanlıqlarımızı sən bağışla. Bunu iki kəlmə qoy, biraz izah verim sizə. Baxın, zatən biz unutsaq neysə, Allah günah yazmaz ki. Niyə dua edirik? Allah da unutduğumuza görə günah yazmayacaq. Necə də cavab veriblər? Biri budur ki, bu bir növ ədəb nümayiş eləməkdir. Ədəb nümayiş eləməkdir. Peyğəmbərin istiğfarı kimi də o da demək olar. Bəli, Peyğəmbərin istiğfarının daha dərində bir mənası var ki, Peyğəmbərin istiğfarı bir növ peyvənd ünvanındadır. Biz günah eləmişik istiğfarı. Peyğəmbər istiğfarı ki, günah eləməsin. Bəzi vaxt insan xəstələnir, gedir, iğnə vurdurur. Bəzi vaxt iğnəni vururlar ki, xəstələnməsin. Bəli. Bu öz yerində. Başqa cavablar da başqa verərəm. Deyir ki, ədəbdir bu. Bir növ ədəb nümayiş eləməkdir. Yəni, Allaha deyirsən ki, ya Rəbbəlam, sənə bağışlamaq mənə borcun deyir, sənə böyüdüyündür. Ədəbdir də. Yəni, sən olur, sənə borcundur bunu deyəsən mənə. Yox. Böyüdüyündür, bizi bağışla. Ya məsələn, görsən, məsələn, birini tutar ki, əli ayağı sınar, uzanar bir yerdə, böyük bir insan gələr, bir alim gələr, hörmətli bir insan gələr, bu yerindən qalxa bilmir, sınıb ayağı. Yerində nə deyib, bağışda mənə olar, qalxa bilmirəm. Nasıl qalxa bilmirəm, sən səhv eləməmsək, nəyə bağışırsınlar? Bu bir ədəbdir. Razısınız. İmanlı gələk insanlar ədəbli olsunlar. Allahla danışıq qaydalar var, o qaydalara riayət eləsinlər. Yaxşı. İkinci mənası nədir? Bizi səhv elədik, xəta elədik, unutduq bizi bağışla. Hansı unutqanlıqlardır? Bəzi unutqanlıqlarımız var, insanıqda da unutmuşuq. Amma bəzi unutqanlıqlarımız var, səhlənkarlıq ucubatında unutmuşuq. Razısınız? Unutmuşuq, amma səhlənkar olub unutmuşuq. Sən bilsən ki, yaddaşın yaxşı deyə, telefonda qeyd elə. Sən bilsən ki, yaddaşın yaxşı deyə, bir növədə yadva salsın. Nə telefonda qeyd eləmsən, nə demirsən, bir nəfərə demirsən ki, yadıva sal, unutmursan. Sonra da bir nəfər yığır ki, mən sənə bir siz danışmışdıq, filan gün görüşməliydi, deyirsən, valla unutmuşam, düz deyirsən, valla unutmursan. Amma bəzi vaxtlar sən səhlənkarlıq eləyib unutmursan. Deməli, unutqanlığı iki yerə bölürük. Təbii olur, hərdən unuturuq, bir də səhlənkarlıq ucubatından unutqanlıqlarımız olur. Allah, Rabbena, la tuaxizna, innəsina ov əxtəna. İlahi, o unutqanlıqlar ki, səhlənkarlıq ucubatından unutmuşuq, sən bizi bağışdı. O əxtəna, xəta eləmişik. Bilməmişik də.
Amma soruşsaydıq səndən, ya yan yörəsində bir adamdan, deyəcəkdilər, belə eləməyəcəkdir. O xətalar ki, səhlənkarlıq eləmişik, onları bağışlasın. İkinci cavab. Üçüncü cavabı da deyirəm, inşallah. Daha söz verirəm sizə. Üçüncü cavab da budur. Bəzi vaxtlar mühüm mövzular var. Dünyaya başımız qarışıb, qafil olub unutmuşuq. Allahı belə unutmuşuq. Başımız qarışıb, Rəbbimiz yaddan çıxıb. Quranda ayədir. Nəsullah fəənsahu mənfusəhum. Unutduz Allahı, Allah da sizə niyədir? Sizə unutdurdu. Allahı unutarlar. Bu da bir cür unutqanlıqdır ki, hərdən özümüzü tutaq Allaha, ya Rəbbəl aləmin, həyatımızın bəzi bölmələri olub, bəzi hissələr olub, orada səni unutmuşuq biz. Haqqımız yox idi sən onda. Amma dünya başımızı qatıb, iş başımızı qatıb, vəzifəmiz başımızı qatıb, unutmuşuq səni. O unutduğumuza görə səndən özür xahlıq edirik. Çünki duamız bu qədər. Rabbəna, lə tuaxizna, in nəsina vaxtana. Xəta etmişiksə, unutmuşuqsa, bizi əff elə. Cəzalandırma bunlara görə. Əlhamdülillah.